بسم الله الرحمن الرحيم. رسال الشيان هداية الأمة كتابي لا رسال الشيان لبي خلاصة سيد دمولا كي رسال الشيان أزدي أما هذا استاد صوت تشرار لمر تشرار تستري قويب كنرا واجب تستر يصب تشرار لمن تستر في ستر الأورة عند التخلي وغيره إنسان أورتين örtmeli de, örtme barasında isterdi ve takarlıdan tuvalette ve gayri yer başka bir yerde, tuvaletten başka bir yerde. Ümmetli insan öğretmeni örtmeli de o babalar gelir. İmam Sadık Aleyhisselam buyurur, La yanurul erraculu ila avrati akihil muslim. Bakmasın pes bir kişi bile değil, öz mümin, müslüman kardeşinin öğretmeni. Ve başka bir hadis var. Allah'ın Resulü sallallahu aleyhi ve aleyh, Naha an yanur erracula nehy edip ki, bir kişi baka ila avrati akihil muslim. Öz müslüman kardeşinin avretine. Bir hadis de var. Men teammele avrata akihil muslim la'nahu 70 alfa melek. Herkes düşüne zihninden kesirse müslüman kardeşinin avretini 70 bin melek ona lanet okuyar. Ve nehal mar'a ve nehy edip Allah'ın Resulü en tandır ila avrati mar'a ki baka o kadın en tandır ila avrati mar'a baka o kadın başka bir kadının övretine onun nahi olunur. Bir hadiste var. Kale aleyhine aleyhisselam İzâ ta'arra ahadukum nazar ileyhi şeytan fe yatma'u fihi fe statiru. Diyor o zaman ki soyundu sizlerden bir nefer, şeytan ona bakar ve ona tamah eder. Pes örtünün, örtünün. Ayak yolunda kibleye, yüzü kibleye ve arkası kibleye olmaz. Bir bab gelir burada. Fi istigvalil kıbleti ve istidbariha. قال النبي صلى الله عليه وآله الله رسوله بيردي إذا دخلتم الغائطة فتجنبوا القبلة o zaman ki gaita yani tuvalete gait burada tuvalet manasında dahil olduz çekinin kıbleden yani yüzü ve arkası kıble olmuyor hadis bir de gelir نهى عليه السلام عن استقبال القبلة ببول أو غائط نهى edip çekindirip yani imam kıblenen üzbaz olmak böyle ede ister böyle de yani ikisi ayak yoluna gider isteyir böğüşten gider yani gayetten gider farkı yok diyor. Suyla Ebu Hasan aleyhisselam an haddil gayet imamdan soruşuldu gayetin kanunları hakkında yani tuvaletin kanunları hakkında imam aleyhisselam buydu la testakbilil gıbleta ve la testedbirha yani yüzü gıbleye otur ayak yolu eliyenden dedi ki arka gıble bir hadis de var اذا دخلت المخرج o zaman ki girdin tuvalete el mahrez tuvalet manasını verir. O zaman ki dahil oldun tuvalete fela testekbilil kiblete kiblen yüzbez olma ve la testedbirha arkın olmasın kibleye ve lakin şerregu ve garribu lakin şerge taraf dönün ya garbe taraf dönün. Bir hadis de var ki buyurur orada imam bu eser derbet hadis diyor. İmam Rıza Aleyhisselam'ın evinde bir ayak yolu vardı. كان في دار الرضا عليه السلام كنيف كنيف ما يغول والدي مستقبل القبلة بين هذاك او قبلينا مزبوز ايدي yani bu cür rivayet de evvel eser de rivayet diyor. İkinci de mümkündü imam onu değiştirebilmeyip mümkündü imam orada yani oturanda çönüp yani bu şeyler delil diyor ona ki bas imam bu işi görür bas olar. Keçir halvet yani ayak yolunun sunnalarına yani sun ayak yolunun nedir sunna hadis de var rubiye anne tahtiyata rasi anne tehalli rivayet olunub ki başı örtmek tehalli vakti yani tuvalet vakti inkani mekşufen eğer başa çıksa örtmek sünnetu min sünnenin nebi sallallahu aleyhi ve aleyh peygamber sünnetlerinden bir sünnedir yani müstehabdir bir hadis de var inni le azillu hina azhab ilel gait mutagannian bi thawbi استحياء من الملكين اللذين معي إمام الرسول بيقول عادة ما يعني غير أن جدنا دا متقن علم يعني أزمي لا بعضنا باش مدة بعضنا همس نيا استحياء مفهوم الله تبو استحياء يعني هي التمجرة أو ملك لدنك ما أن باهم الله مشاء Sonra geçir başka bir baba rivayet olunup Allah'ın Resulü'nden sallallahu aleyhi ve aleyhi ennehu lem yura ala bevlin ve la gayet Peygamber hesfak görsemeyip ayak yolunda ne bevle gidende ne de gayete gidende hesfak görsemeyip bir hadis de var men etel gayeta fel yestatir herkes tuvalete geldi gelir gelirse tuvalete gitmek istiyorsa yani gizlensin şimdi bu da tuvalet
çölde de olabilir, her yerde olabilir, çöllükte de olabilir. Ama gizlensin, insanlar onu görmesin. Bir hadis de var, اِذَا اَرَدْتَ قَضَاءَ حَاجَتِكَ eğer haceti gazalemi istiyorsanıza, yani yolunu istiyorsanıza gelirsen, فَبْعَدْ فَأَبْعِدْ yani uzaklaştı, اَلْمَذْهَبَا gitmeyi film ardı, yerde. Yani biraz uzaklaş, insanlar sana görmesin o mani. Sonra İmam Aleyhisselam, Luqman Peygamberin, Luqman hikmet sahibinin demeli, hadislerde var Luqmana peygamberlik bari tahir olunur, ihtiyar verilir, o onu götürmür və onun əvəzi hikməti götürür və götürmədiyi nübüvvət gedir Hazreti Davud Aleyhisselama, belə bir hadis var. Luqman Aleyhisselam demeli, vəsiflərində belə gəlib وَلَمْ يَرَهُ أَحَدٌ عَلَى بَوْلٍ وَلَا غَائِتْ Luqman heç vaxt nə böylə, nə qayətdə görsənməyib وَلَا اِخْتِسَال nədir ki, وَلَا اِخْتِسَال nədir ki, qusul alanda görsənməyib niyə? لِشِدَّتِ تَسَتُّرِهِ وَتَحَبُّدِهِ فِي أَمْرِهِ Çünki o bu işdə öz işində həmişə gizlin edirdi və hifz edirdi özünü qoruyur, desək ki, sonu görməsin فَبِذَلِكَ اُوْتِيَ الْحِكْمَةَ وَمُنِيحَ الْقَبِيَّةَ Və elə ona görə də ki, hikmət verildi ona və qəzavət ona verildi. Çünki hədislərdə var, Davud Aleyhisselam xəta edəndə, tərk övlər eləyəndə, tərk övlə və xəta və yaxud Hazreti Luqman gələr ona nəsiyyət və kömək eləyərdi. Ət-təsmiyyətü və l-istiqadətü bid və dua. Bəli, bismillah deməyə ayaq yolunda, ağuz billah deməyə, minəşşeytan rəcim, sonra dua eləmək, hamısı bunlar müstəhəbbatdır. Allah Rəsulü buyurdu, sallallahu aleyhi və aleyhi, اِذَا اِنْكَشَفَ أَحَدُكُمْ لِبَوْلِ Sizlərdən biriniz gedibsə, bövl etməyə, əvqəyir edərək ya başqa bir yerə ki, başqa ayaq yoluna gedib məsələn, yəni böyüdən eləməyə gedibsə, فَلْيَقُلْ دَسُنْ Bismillah, bismillah desun. فَاِنَّ الشَّيْطَانَ يَغَضُّ بَصَرَهْ Deyir, əgər bəli, bismillah desə, şeytan gözünü yumar, yəni ona baxmaz. Amma bismillah deməsə, şeytan ona baxar və tamah salar ona. Bir hədisdə var, o zaman ki, ayaqlarına girdin, idarədə xəldəl məxrəcə, fəqul, belə deyilə, bismillahi, Allahümə inni əğudu bikə minnən rücsin, necrsin, xəbifil, muqbifil, şeytanir rəcim. İlahi, mən bənə aparırım sənə, nəzasətdən, rücsdən, xəbis şeytanına. Çıxanda da belə deyilə, bismillahi, əlhamdülilləhi, ləzi afəni minəl xəbif, əl-muqbəf və əmata anni əl-əzə. Hamd olsun Allaha ki, məni salamat etdi nəcistən və bəli, məni əziyyətdən rahat elədi, yəni insan nəcist daş qalsa qarnından əziyyət çəkər. Ona görə Allaha həmd eləmək lazımdır bu işə görə. Hətta hədisdə var ki, Allaha həmzənə eləmək ayaq yolunda və ayət-i kursu oxumaq icazə verilir və ayət-i kursunu tələb etmək bəli icazə verilir. Allaha Rəsulü buyurdu, Əvxalla ilə Musa, Allah Həzrəti Musaya vəhiy etdi, Ənə cəlisü mən zəkərəni, mən yanındayım, oturmuşam məzazım andayım. Bu kəsin yanındayım ki, məni zikr edir. Zikr etdi. Buyurdu Musa aleyhissalam, Ya Rabbi, inni əkunu alə xalin ucəllükə. Mən bir halda olam ki, ey Rəbbim, yəni sənə əzəmətdə biləm, ənə əzqürə kəfiha. Səni orada zikr edəm. Yəni, ayaq yolunda olam o mənə. Qalə, ya Musa, Allah buyurdu, ya Musa, udhkurni, məni zikr et. Alə kulli hal, hər halda məni zikr et. Bir hədisdə var, əni təsbihi fil məxrəcə və qirayətil Qur'an, təsbih haqqına, Subhanallah deməyi tuvalətdə və Qur'an oxumaq. İmam Aleyhisselam buyurur, Ləm yurəxxas fil kənif, icazə verilmir ayaq yolunda, fi əksəri min ayətil kursi, ayəti kursundan çox oxumaq, bir dənə ayəti kursunu oxumaq. Hum fiha, deməli, Aliyyül Azəmə qədər, ayəti kurs sayılır. Və yəxmədullaha və Allah həmd eləmək icazə verilir, ondan başqa yox. Və ayətəl həmd və ayətəl həmdülilləhi Rabbul Aləmin və Elhamdülillah Rabbil Aləmin ayəsini oxumaq icazə verilir. Bir hədisdə var, oxusunmu təzə doğan qadın ki, qan gəlir ondan nəfsadi, nəfsadirlər ona, heyzli qadındır, cunubdir, böyük bir kişi ki, ayaq yolundadır, oxusunmu Qur'anı? İmam Aleyhisselam buyuruyor, yəqra o maşa, o oxusundan o şey ki, istəyirlər. Bu da hədisdə deyir, oxusunlar oxuya bilərlər, o bu yuxarıda deyir ki, oxumasın, yəni kərahəti var, məkruh deyir. La bəsə bi zikrilləhi və əndə təbul. Eybi yoxdur Allaha zikr eləmək, bir halda ki, sən bövl edirsən. Yəni, siz deyilən halda zikr eləyəsən Allahın, heç bir eybi yoxdur. Fə inə zikrəlləhi hasanın alə qulli hal, çünki Allahın zikri hər halda yaxşıdır. Fələ təsəm ən min zikrilləh. Allahın zikrindən süslük eləmə, yəni süsl olma, həmişə Allaha daima zikr eləyəm.